İnsanı həyata bağlayan o qədər gözəl bağlar var ki, qırıldığını zənn edərsən, amma daha çox bağlanarsan. Bu əzmi özündə tapdınsa, həyat səni yalnız gözəlliklərlə mükafatlandırar. Bugünkü qəhrəmanımız da həyatın enişli yoxuşlu sınaqlarından çıxıb ona bağlananlardandır. Uğuru tapdığı an təklənən, təkləndiyi an xoşbəxtliyə tapınan gözəl bəstəkar. Qəlbindəkiləri ruh oxşayan nəğmələrə köçürən, yaşananlar o qədər gözəl deyərək qəlbimizə yol tapan bəstəkar Gövhər Həsənzadənin yaşananlarına dönəcəyik. Gəlmisiniz. Nələri yenidən başlamaq istəyərdiniz? Ümumiyyətlə, həyatda yaşamışam, nə yaşamışamsa, heç vaxt peşman olmamışam. Həmin an, həmin dəqiqə, həmin şəraitdə mənim ağlım nə qədər kəsibsə, nə qədər imkanım olubsa, maksimum səhlənkarlıq etmədən özümü cəmləşdirib o həyatdakı o dönəmi yaşamışam. Ona görə yaşananlar çox gözəl və yaşadıqlarımın hər birinin dəyəri çox mənim üçün əzizdir. Nə yaşadıqlarımı yenidən yaşamaq istəməzdim. Çünki o dönəmlə, bugünkü dönəm fərqlidir, yanaşmam da fərqli olacaq. Və bilirsiniz, yaşananları dəyişdikdə nəticəsi də dəyişir. Bugünkü nəticələrdən çox şükürlü, çox razıyam. Və qorxuram ki, nəyisə dəyişdirsən birdən nəticədə başqa nəticələr ola bilər. Ona görə şükür bugünümüzə. Razıyam. Amma xoş xatirələriniz də var. Yəni, bunlar məktəb ola bilər, məktəb həyatınız. Orada çox xatirələr buraxmışsınız. Əlbəttə. Və oradan özünüzə gələcəyə çox şeylər götürmüşsünüz. Əlbəttə. Yəni, bilirsiniz necə? Mənim musiqim major deyil. Mən minor bəstəkarıyam. Bunu da etiraf edirəm. Və hər bir insanın həyatı onun bir musiqi əsəridir. Musiqi əsəri o insanın ruhunun danışmadan ifadə etdiyi və hiss etdikləridir. Və mən öz həyatımı bir böyük bir simfonik, klasik bir musiqiyə bənzədirəmsə əgər, əlbəttə orada minor daha çoxdursa əgər, yenə də deyirəm, əldə etdiyim nailiyyətləri bölüşmək zamanı gələndə hər dəfə şükürlər edib ki, mən o məktəb illərində həyatımdakı müəllimlər və mənim ömür boyu, bugünə qədər keçdiyim təhsil, öyrənmələrim məni həyatda ayaq üstə, bax, belə güclü dayanmağa səbəb olub. Əlbəttə, bəlkə də mənim haqqımda deyilən, danışılan, çəkilən bütün kadrların içərisində ən kövrək, mənim üçün ən səssiz, susaraq danışan bir abu-hava olan bir yerdəyəm, məkandayam. Mənim savadlı insan kimi formalaşmağa ilk addımımı attığım birinci sinifim. Efirə müəllimə, mənim ilk dəfə idealım həyatda düzgün bir insan heykəli deyərdim Efirə müəllimə. Çox minnətdaram. Bax, birinci sinifdə burada oturduğum, həmin partada, həmin yerdəyəm və mənim çox ciddi, çox tələbkar və çox mehriban, həm də çox yaraşıqlı həmin Efirə xanımımız mənlə üzbəüz, öz masasının arxasında otururdu. Siz mənim həyəcanımı bilə bilərsiniz. Əlaçı idim, çox aktiv idim. Çox əlimi qaldırmaqla mən də bilirəm deyərək özümü təsdiqləmək üçün çox can fəşanlıq edirdim. Və hər zamanda, əlbəttə,
sən gözümün qarşısındasan, görürəm onsuz da səni. Sözüyle karşılaşırdım, özümü toparlayırdım. Ama bizim dövrede biz hamımız çok acıydık. Acı göz kimi elime, biliye, yiyelenmek için çok aktif idik. Ve çok sağlam bir rekabet ve yarışma var idi. Yanımda Ağagül isimli bir uşaq otururdu. Ve mütləq etiraf eləməliyəm ki, o kadar cılız, o kadar arıq, qara bəniz, üzünə baxanda tək iki gözü görsənən və iki saçı belə yığılmış bir uşaq idim ki, bax bu masanın arxasında bütün başım belə çatmırdı görüntüyə. Çalışırdım həmişə biraz hündürə qalxım. Bax həmin o cılız, qara, aktiv, gələcəyə güvənlə baxıb, müəlliməsindən çox ehtiyat edib, həm də sevib. Və sinifdə hər kəsin dostluğunu qazanan bu qız mənim Gövhər Həsənzadə. İnanılmaz təəssürat. 47 ildən sonra həmin bu qapıdan, girdiyim qapıdan indi çıxıram. Və qeyd etmək istəyirəm ki, qeyri-adi və çox dərin ənənələrə mənsub olan bir məktəbdir. Belə ki, biz təhsil aldığımız dövrdə 70-ci illərdə ümumili liderimiz o zaman belə dilə, təhsilə, Azərbaycan dilinə o böyük dəstək və qayğıya yanaşırdı sovetlər dönəmi olmasına baxmayaraq. Onun ciddi göstərişi var idi bütün məmur, bütün rəsmi, iş yerində tutduğu mövqeydən asılı olmayaraq hər kəs övladlarını Azərbaycan dilində təhsil almağa yönətməli idi. Və mənimlə bərabər, bax bu təhsil ocağında, deyərdim ki, o dövrün bütün məmur, nazir və yüksək mövqeli insanların övladları, hər kəs mənimlə bərabər, bax bu məktəbdə biz hamımız təhsil alırdıq. Gövhər xanım, həyatınız elə əvvəldən musiqi ilə yoğrulub. Sizin uşaqlıqdan Asif Zeynallı adına musiqi məktəbində oxumusunuz və sonra bəstəkar olmusunuz. Musiqisiz həyatınızı təsəvvür edirsiniz heç? Heç vaxt. Musiqisiz heç bir insanın həyatı yoxdur. Sadəcə mən bunu özümə peşə seçdim. İki saylı musiqi məktəbi. Harada ki, mən dönə-dönə Ali xanım Merikovanın ruhuna həmişə dualar edəcəm, mənim ilk piyanina müəlliməm. O mənə musiqini ciddi sevdirdi. Mənim bugün xarici görünüşüm də özümdən asılı olmayaraq onun əksidir. Tam mənə baxanda Ali xanımı görə bilərsiniz və o mənim idealım idi. Çünki onun piyanina arxasında oturmağı, onun ifa eləməyi, birinci sinif şagirdinin musiqi dərsini ifa edərək onu bir klasik əsər kimi ona təqdim etmək böyük pedagoji, çox böyük pedagoji səy tələb edir. Və mən artıq musiqini sevdim. Oradan ciddi. Ondan sonra Asif Zeynallı adına musiqi məktəbində artıq peşəkar, ən güclü, ən böyük elmi deyərdim ki, təhsilimi aldım. Gövhər xanım, neçə ildən sonra doğma musiqi məktəbindəsiniz? Mən artıq düz 34 ildən sonra... 34 il. Bəli, 34 ildən sonra inanın ki, eyni hissiyatlarla, eyni kövrəkliklə və eyni məsuliyyətlə burada özümü hiss edirəm. Yəni, bu otağın özünün bir əzəməti var ki, peşəkar musiqiçi, əsr Azərbaycan musiqiçisi bu otaqda özünü belə çox da rahat və unudulmuş və 34 ildən sonra hiss edə bilməz. Sanki həmin o kövrək, o məsuliyyətli, o sevgi dolu hisslərlə gəldiyim binada. Bəli, məsum. Çağlar. Amma bilirsiniz nə deyim? Mən sizə bir şey deyim ki, bugün siz mənə bir də yaşatdınız ki, mən çox düzgün bir seçim edib, çox düzgün bir sənət yoluna addım atıb və Tanrı tərəfindən çox sevilən, seçilən bir şəxsəm ki, mən 84-cü ildə
bura üst tutmuşam heyecanla, qorxuyla, amma büyük ümidlə, iddialarla ki, mən musiqiçi olacağım. Və Tanrı mənə bu qapıları qismət edib açıb və mən bu binada, bax, bu mənim üçün müqəddəs sayılan peşə ocağında, mədəniyyət ocağında büyük müəllimlərimdən təhsil almışam və ilk mənim bəstəkarlıq müəllimim Leonid Vanştayn olub, rəhmətli. Raisa Çornaya və çox bizim, deyərdim ki, Allah üstünə rəhmət eləsin, çox güclü, çox bilikli, çox peşəkar müəllimlərimiz var idi. Gülzar xanım Allah canı salamat eləsin, o dövrdə bizim zavuçuydu, çox gənc, gözəl. Gövhər xanım, siz otağın əzəmətindən danışdınız. Doğrudan da bu otağın xüsusi yeri var bu binada. Çünki məhz bu otaq dahi Üzeyir Hacıbəylinin iş otağı olub. Burada onun əşyaları var, şəxsi istifadə etdiyi əşyalarını görürük. Eynəyi var masada, saatı var. Doğrudan bunlara baxanda insan toxunmağa qıymır. İnanırsınız, biz bu günləri, bəlkə də Allah mənə yenə də ona görə qismət elədi ki, dahi musiqimizin, peşəkar musiqimizin banisi bugün burada daha gözəl abu havada ruhu rahat dolaşır. Çünki biz həmin o dilbər köşəmiz, musiqimizin konservatoriyası olan, Üzeyir Hacıbəylinin vətəni olan, hamımızın vətəni sayılan Qarabağımızın azadlığını yaşadıq və bugün həmin ruhlar da burada Üzeyir bəylə bərabər bu otaqda kimlər olub, onların ruhu bugün çox şaddır və çox azaddır. Bilirsiniz, bu da bir şansdır, bu da bir naxışdır ki, biz 34 ildən sonra bura gəldiksə, əgər artıq bir azad, fərqli duyğularla gəlmişik, bir gözəl və bəli, bir gələcəyə böyük ümidlərlə üzərimizə qoyulan o məsuliyyəti bundan sonra doğrudan da daha rahat ruhla, rahat, yəni biz gözəl bir əhval ruhiyyə ilə borcumuzu yerinə yetirməyə bir yaradıcı insan kimi, bax, bu otaqda dayanmağa bugün haqqımız var. Gövhər xanım, mahnılarınızın sözləri hər zaman fərqlənir. Bəlkə bu ondan irəli gəlir ki, siz həm də söz yazırsınız, şeir yazırsınız. Mənə bəzən şairə kimi və ya şiir, poeziya aləminə aid edirlər. Və bu mənə hər zaman çox belə ehtiyatla, məsuliyyətlə bu deyilən kimi onu cavablandırmağa məcbur edir. Çünki mən qəti poeziya dünyasına peşəkar olaraq aid deyiləm və etiraf edeyim, mahnılarımdan bu sözləri götürüb musiqisiz oxuyanda heç onu sevmirəm. Çünki musiqinin melodiyası üzərinə qurulur ancaq. Yəni mən bayaq qeyd elədiyim kimi yaratdığım o obrazı həm də bəzən çalışıram sözlərlə də ifadə edim. Öz mahnılarıma yardımcı olum ki, tamaşaçı bilsin o melodiya nə deyir. Və onlar ikisi vəhdət tapanda ki, mənim melodiyamla orada obrazda danışanda öz sözlərimi ora qoyuram. O ikisi vəhdət tapanda o mahnı olur artıq çox sevilən. Tamaşaçı onu çox mənimsəyir və sevir və özününki kimi qəbul edir. Bunu çox, bu işi çox sevirəm. Sizin ümumiyyətlə bütün həyatınız incəsənət üzərində qurulub, incəsənətdən yoğrulmuşsunuz sanki. Amma çoxları bilmir ki, hələ kiçik yaşlarından Gövhər Həsənzadə peşəkar olaraq həm gimnastika, həm də baletlə məşğul olub. Bəli, baletlə o uşaqlıq dövrü Zinayda Viktorovna Sankt-Peterburqdan gəlmiş, çox belə yaraşıqlı, çox belə deyəlim, kübar bir müəlliməm var idi. Daha ciddi məşğul olduğum bədii gimnastika oldu. Bədii gimnastika, yenə də deyirəm, mənim bugündən fərqli, kiçik yaşlarımda çox çəlimsiz, arıq, çox elastik, çox hərəkətli olduğum üçün baletdən sonra, yəni mənim bədən quruluşum və musiqi duyumum, əsas o musiqi duyumum, həmin o bədən quruluşumla bərabər, musiqi duyumum məni növbəti etap olaraq bədii gimnastikaya gətirdi.
Köfer Hanım, görün hara gelmişik. Növbəti doğma və həyatımda özəl bir izi olan bir məkana. Maşallah, maşallah. Mən də orada olmaq istəyərdim. Sözün açığı, hər kəs mənlə belə üzbəyüz danışanda və mən o mövzuya toxunanda ki, mən vaxtı ilə bədii gimnastika üzrə, Bakı üzrə keçirilən 44 il bundan öncə rayonlar arası o zaman belə yarışmalar olurdu. Onun bədii gimnastika üzrə qalibi olmuşam. Dediyim zaman mənlə belə danışan adam özünə asılı olmayaraq belə gözü ilə belə bütün bədənimi, çünki mənə belə xarici görkəmlə baxan insan o xəbərə inanmaq istəmir. Amma əslində bu belə olub. Məktəbdə birinci sinifdə gəlib seçdilər və mən dediyim kimi çox çəlimsiz və belə elastik bir uşaq olduğuma görə uyğun seçildim. Görürüm. Amma bir şey qeyd edeyim ki, maşallah, bizim dövrümüzdə bu qədər deyildik. Bu cür şəraitlə deməli, biz məşğul olmurduq. Və mən 79-cu ildə, bax bu qələbəyə nail olanda 80-ci ildəki olimpiyadaya hazırlıq işləri gedirdi. Haradasa bir şansım var idi və düz 3 dəfə ailəmə məktubla müraciət elədilər ki, bu uşaq bizə lazım. Davam eləsin. Davam eləsin. Amma rəhmətli atam o vaxtı bu qədər yetər. İcazə vermədi. Amma maşallah bu günləri bilirsiniz necə, bizim gimnastika dünyada bəlli çox layiqli bir yerdə özünü bəlli mövqeyi var. Çox sevinirəm bugünkü uşaqlarımıza. Və düşünürəm ki, mən o zaman gimnastikaya gəlməliyəmdən böyük, gimnastika böyük itki verməyib, yəni itirməyib. Kino ilə aranız necədir? Çox gözəl. Mənim həyatda məni maraqlandıran, mənim xoşuma gələn həyat tərzi, düşüncələr, fəlsəfələr bir çox gözəl, mənim üçün gözəl sayılan filmlərdə o qədər bəzən dolğun olur ki, mən onda bəli düşünürəm ki, mən ssenarist ola bilərdim, rejissor da ola bilərdim. Çünki mən də elə düşünürəm. Amma kino çox qəliz, çox müşkül bir məsələdir ki, çox qısa bir dönəmdə bir insanın həyatını yaşasın. Ən çox sevdiyiniz film hansıdır və niyə məhz o film? Olmasın bu olsun filmini deyəcəm. Olmasın bu olsun filmində o qədərə fəlsəfi yanaşma inandır. Bazardakı dava hissəsi. Buradakı məntiqi həyatımın cəvizi eləmişəm və ən yaxınlarıma həmişə onu misal çəkirəm. Bir keçinin orada döyülərək dava düşməsi. Hər kəs buna dava kimi baxır, qoçuların oradakı öz başınalığı kimi. Xeyr, mən bunu qeyd edim. Bir keçi gəlib kişmiş yeyir və onu, niyə sən bu kişmiş yeyirsən, döyürlər. Onun da sahibləri gəlir. Burada məntiq var. O keçi göyərti yiyən keçi deyil. Hər keçi göyərti yemir. Kişmiş yiyən də keçilər var. Və səhv onda deyil ki, o onun kişmişini yedi deyən onu döydü. O, onun nadanlığıdır ki, sən evində yiyəsi sahibi, kişmiş yedirtdiyi keçini necə tanımazsan da, ona keçi deyib, ona çillə vurarsan. Onun sahibi başqadır və o başqa keçidir. Çox dərin məna var. Üzeyir Hacıbəyev bunu orada ona görə qeyd edib ki, siz insanları tanıyın.
keç, ay keçi bu ehsan değil. Ay heyvanın biri, değilim şerefsiz keç. Heyvan sen senin atandın. Elimizden benim keçmen vurma olmaz. Həyatda var olmaq, xoşbəxt olmaq anlamına gəlmir. Xoşbəxt olmaq üçün daxili hüzurun olmalıdır. Bu varsa, demək yaşamağa dəyər.